El-Me'ariç, Dereceler yahut Pilleler suresi, Mekke'de nazil olmuştur, 44 ayedir. Bismillahirrahmanirrahim. 1. Kafirlerden biri vaqı olacak əzab, qiyamət əzabının nə vaxt və kimə üz verəcəyi barədə soruşdu. 2. O əzabı kafirlərdən dəf edə biləcək bir kimsə yoxdur. 3. O əzab yüksək dərəcələr sahibi olan Allahdandır. 4. Mələklər və ruh Cəbrail onun dərgahına dünya ili ilə müqayisədə müddəti, miqdarı 50 min il olan bir gündə qalxarlar. 5. Ya Peyğəmbər, kafirlərin əziyyətlərinə mətanətlə heç bir təlaş, narahatlıq keçirmədən səbir et. 6. Şübhəsiz ki, onlar, müşriklər, onu, o əzabı uzaq görürlər, ona inanmırlar. 7. Biz isə onu yaxın görürük, ona inanırıq. 8. O gün göy göyərmiş mis kimi olacaq. 9. Dağlar da didilmiş, rəngbərəng yun kimi olacaqdır. 10. Və dost dostu arayıb axtarmayacaqdır, hərə öz hayına qalacaqdır. 11. Onlar bir-birinə göstəriləcəklər, lakin bir-birini tanısalar da özlərini tanımamazlığa vurub bir-birindən qaçacaqlar. O günün əzabından qurtarmaq üçün günahkar istərdi ki, fəda etsin, fidyə versin öz oğullarını. 12. Övrətini və qardaşını. 13. Çətin günlərdə ona sığınacaq verən əşirətini, qohum əqrəbasını. 14. Və yeryüzündə olanların hamısını, tək özünü Allahın əzabından qurtarsın. 15. Xeyr, bu mümkün deyildir. Həqiqətən o, cəhənnəm alovlu atəşdir. 16. Elə bir atəş ki, başın dərisini sıyırıb çıxardır, dərini sümükdən ayırır. 17. Çağırır, o cəhənnəm itayətdən çıxanı, imandan üz döndərəni. 18. Və mal dövlət yığıb saxlayanı, Allahın payını verməyəni, acizə, yoxsula əl tutmayanı. 19. Həqiqətən insan sərvətə çox həris, tamahkar və kəmhövsələ yaradılmışdır. 20. Ona bir pislik üz verdikdə fəryad qoparar. 21. Ona bir xeyir nəsib olduqda isə xəsis olar. 22. Namaz qılanlar istisnadır. 23. O kəslər ki, daim namaz qılarlar. 24. O kəslər ki, onların mallarında məlum bir haqq, pay vardır. 25. Dilənən və hər şeydən məhrum olan, lakin abırına qısılıb dilənməyən kimsə üçün. 26. O kəslər ki, haqqı hesab gününü təsdiq edərlər. 27.
o kəslər ki, Rəbbinin əzabından qorxub tir-tir əsəllər. 28. Çünki onların Rəbbinin əzabından, bu əzabın kiməsə toxunub toxunmayacağından arxayın olmaq olmaz. 29. O kəslər ki, ayıb yerlərini qoruyub saxlayarlar, zina etməzlər. 30. Övrətləri və cariyələri istisna olmaqla, onlarla yaxınlıq etməyə görə əsla qınanmazlar. 31. Bundan artığını istəyənlər isə həddi aşanlardır. 32. O kəslər ki, əmanətə xəyanət etməz, verdikləri sözü yerinə yetirərlər. 33. O kəslər ki, düzgün şəhadət verənlər. 34. Və o kəslər ki, namazlarını vaiqincə hifz edənlər. 35. Məhz onlar cənnətlərdə ehtiram olunacaq, əzizlənəcək kimsələrdir. 36. Ya Peyğəmbər, kafirlərə nə olub ki, boyunlarını qabağa uzadıb sənə tərəf tələsirlər? 37. Sağdan və soldan dəstə-dəstə gəlirlər. 38. Məyər onların hər biri nəyim cənnətlərinə mi daxil olacaqlarına ümid edir? 39. Xeyr, bu ola bilməz. Biz onları özlərinin bildiyi şeydən yarattıq. İnsan bir qətrə natəmiz nütfədən xəlq edilmişdir. İnsanın etiqadı, imanı olmasa, bu vəhsiz maddənin nə dəyəri, nə də qiyməti ola bilər. Bu və ya digər şəxsin cənnətə daxil olması üçün başlıca şərt onun Allaha iman gətirib ona səmimi qəlbdən itayət etməsidir. Necat yolu yalnız budur. 40. Məşriqlərin və məğriblərin Rəbbinə and olsun ki, biz həqiqətən qadirik. 41. Onları özlərindən daha yaxşısı ilə əvəz etməyə, onları məhv edib yerlərinə Allaha müti olan başqa bir məxluq gətirməyə və bu işdə heç kəs bizim qarşımıza keçə bilməz, bizə mane ola bilməz. 42. Elə isə, ya Peyğəmbər, qoy onlar vəd olunduqları günə qovuşana dək, batil əməllərinə dalsınlar və oynayıb əylənsinlər. 43. O gün onlar dünyada ibadət etdikləri bütlərin yanına tələsirmişlər kimi qəbirlərdən tez tələsi çıxacaqlar. 44. Onların gözləri zəlilcəsinə yerə dikiləcək, özlərini də zillət bürüyəcəkdir. Bu, onlara vəd olunmuş həmin qiyamət günüdür.